olmuş, indi də siyasətdə olan adamlar bəzən qısqanclıqdan, bəzən siyasi qəssablıqdan, bəzən yerli kimsə tutar deyə yanaşmadan o gəncə yer verirlər. Amma Elçi bəy yanaşması o deyildi. Əvvəl Elçi bəy hakimiyyətdə olduğu dövrdə çox ciddi şəkildə, çox rahatlıqla gənclərə meydan verirdi. Əvvəl Elçi bəy millətin hər bir üzündən, potensialından istifadə eləməyi bizə öyrədirdi. O bizim mürşidimiz idi, indi də mürşidimizdir. Biz müridlər olaraq onu öyrəndik. Əvvəl Elçi bəy Güney Azərbaycandan Çingiz Göltürkü gətirmişdi, Azərbaycan General şirkətində sədr müavini qoymuşdu. Anadolu ərazisindən Nihat Çətinqayanı gətirmişdi, dövlət müşaviri qoymuşdu. Paşaları gətirmişdi, hərbi sistemdə yerləşdirmişdi. Əli Qafqazyanı Fransadan mən təşəbbüs eləmişim ki, gətirib, vaxtımız çatmadı, iktisad məsələlər üzrə prezident müşaviri gətirmişdi. Səudiyyə Ərəbistanda İbrahim adlı bir Türk generalı var idi. Mən artıq ondan danışaraq qalmışdım. Çevriliş imkan verməli. Biz müdafiə naziri kimi gətirmək istəyirdik. Yəni, dünyanın hər yerində olan türkləri Türk üçün xidmət eləmək təmin eləmək aslında. Mən Fatihə toxunacağım. Bilirsiniz, mən biraz protokol qaydasından neçələrə danışmaq istəyirəm. Biz bəzən baş vermiş hadisələrə qiymət verməklə, onlara yanaşmaqla, avracımızı deməklə bunu bitmiş hesab edə bilmərik. Ermənilər bizdən heç bir göstəricilərindən üstün zat deyirlər. Heç Ruslar da üstün zat deyirlər. Mən bu yaxınlarda televiziyada Rusların, bəlkə siz də baxmışsınız, ən say seçmə hərbi hissələrinin bir auditoriyada güya ki, kərpic qırma mərasimində baxırdım. Əllərlə qırmaq çalışdılar, başlarla qırmaq çalışdılar. Axırı əllərçilar kəsildi, başlarında təqləmək kəsildi. O da qırımdır məndə. Mən Kəlbəcərdə döyüşmüşəm, özdə axırda çıxan adamlardan birisiyim Kəlbəcərdə. Qəhrəmanlığına danışmaq istəmirdim. İndi tənbəllikdən geri çıxdım, yanağım çıxmışdı, qəhrəmanlıqda qalmamışdım. Qılıncıdan mən atlarla adamları yığırdım, gedirdim, o Hışqa deyilən yer var, Zot tərəfdə, orada adamlar apardım döyüşsünlər. Gördüm ki, qabaqdan Ruslar gəlirlər, seçmə qrupları güya. Kiçik kalibrli minomyotlar var. Çində atırlar, o düşəndə yenə çox da belə bir şeydir. Üstüvə düşməsə öldürməz. Askolu belə üç bucaqla kənara verir. Avtomat əlimdə üstlərinə getdim və mən onlara tək başına oradan qovdum. Bir neçə nəfərdən vurdum, indi təsadüf güllədə getdi dəliyə, yaxşı atısı deyiləm. Çıxıb getdilər. Yəni, bunların döyüşü budur. Ermənilərin da ekspersiya korpusunu Xocalı hadisəsindən sonra biz qorxmaqda bunun həyatının ən şərəfli günlərindən biri. Fərəd bəy o hadisələrin şahidi və döyüşçülərdəndir. Da ekspersiya korpusunun birinci adamdan axırıncı adamına qədər hamısını öldürdük. Hamısını öldürdük və gedib onların o qərəcikdən götürdük. Orada İranlar razımatları vardı, silahları vardı. İndiyə qədər olan sənətləri bizdədir onların. Başqa əzaları da biraz uçurlar desin, eksperimentini götürmüşlər, bloklarına zıtlarına. Yəni, bir döyüşləri buyurur. 3 gün onlar orada götürdülər, 3 gün Ermənisində matəm edəmədilər. Heç bir göstəricilərlə nə Ruslar, nə də Ermənilər bizə üstün deyirlər. Bəs nə baş verir onlar? Məsələ burasındadır ki, hamınız məndən də yaxşı bilirsiniz ki, böyük bir stratejiya var. Yeni dünya qurmaq istəyənlərin üzdə bizə dost görünməyinə baxmayaraq, Türk torpaqlarında Türkiyə dost olmayan millətlərin, dövlətlərin qurmaq istəyirlər. Bizim xarabalıqlar üzərində imarətlər qurmaq istəyirlər. Və buna da müəyyən qədər nail oldular. Əvvəl parçalayırdılar. Parçalayandan sonra bizi problemcə bölürdülər, ruhən bölürdülər. Yəni, Azərbaycanda baş verən problem Azərbaycanın problemidir, Türk dünyasının problemi deyil. Türkiyədə baş verən problem Türkiyənin problemidir, Türk dünyasının problemi deyil. Biz birinci mən gənclərdən nə istəyirəm, nəyə xahiş edirəm? Biz bu qəzetdə o xətti götürmüşük ki, orada Dərbənd, Borçalı, Güney Azərbaycan, Quzey Azərbaycan, Qarabağ, bütün məsələlər, diaspora məsələlər hamısını qoyuruq. Yəni, problemcə ümumiləşmək və problemlərə münasibəti ümumiləşdirmək lazımdır. İcma davranışından, millət davranışından keçid lazımdır. Əfqanistan Rusiyanı çöşdürmüşdür istəyirlər. Amma indi çökür. Ən zəifləri nədir? Əfqanistanda xalq var, dövlət var, millət yoxdur. Yəni, xalqlaşmadan millətləşməyə keçid yoxdur. Böyük öndərin Elçi bəy deyirdi ki, millətləşmə, dövlətləşmə məsələsi, millətləşmə elə bir məsələ deyil. Doğru, millət ünsürü olaraq, etnosun bir üyəsi olaraq, üzvü olaraqdan insan Allah tərəfindən yaradılır və o dəyişməz. Din dəyişən, millət dəyişməz, bu aydın məsələdir. Amma millətləşmə özü bütünlükdə.
fərqli bir məhduddur. O millətləşmənin içərisində icma davranışından millət davranışına keçid tərəf. Bax, böyük Türk imperiyalarının uğuru ondaydı. Mən bir dəfə İstanbulda bir Türk 90-95-ci illərdə mən millət vəkili olmuşam. Bir Türk millət məclisi üzvünə Topqapıya getdik, muzeyə baxdıq. Qanım da çox qaralmışdı, onunla mübahisə elədik. Mən orada Şahsmanın taxtını, qılıncını görəndən sonra orada biraz mübahisəmiz oldu. Və sonra gəldik, bir başqa bir şəraitlə rastlaşdıq. Orada nə var idi? Bəlkə sizə bu uzunsuz gəlməsin. Yəni, deməksə, mən o protokol qaydasını danışmaq istəmirəm. Orada bir daş saat var idi. Günəş düşməsinin daş saat var. Yəni, günəş düşür, orada əqrəblə bildirir saat desədir. Çox, mən uzun müddət ona baxdım, tamaşa elədim, şəkil çəkdirdim. Məndən soruşur ki, buna niyə belə diqqətlə baxsın? Derim, bax, bunların ən müasir saatı bu olur, daş saat. Hələ biz qoyumuzu otarında, kətdəcədə yəqin o kənd uşaqlar bilirlər, bir axşam saat qoyuna baxar, barmağını belə tutub, günləşir ki, görə saat neçə olar. O həmin daş saatın barmaq formasıdır, həmin saat primitiv bir saat. Buna niyə belə baxsan, deyirəm, bax, ən müasir bunların o dövrüsün texnologiyası budur. Digər ki, ta Avropadan Çinə qədər bir ərazini saat mexanizmi kimi işlədiblər adamlar. Mobil telefon yox, internet yox, təyyarə yox, qatar yox, heç nə yox. Bir adam oradan çaparla ora göndərməyini özdə çaparla dəyişəcək. 6 ay ancaq gedib çıxır. Bəs nə insanla dayanırlar? İnsanlar milli ideolojiya, milli hədəflərə sadiq idilər, insanlar bir-birlərinə güvənirdilər, insanlar nə etdiklərinin fərqindəydilər və insanlar bir-birinə inanırdılar. İstanbuldan birisini Uğuristana göndərdilər, bilirlər ki, o gedib bu şeyləri eləyəcək, sonra əlaqə saxlamağa ehtiyac verirlər. Hər yerdə mədəniyyət qorunur, hər yerdə insanlar siyahıya alınır. Mənim əlimində şöyle axırlar düşdü, buraxına da bir təqdimatını keçirəcək. Adam-adam, adların siyasi, onların milli mənsubiyyəti, onların nə qədər əmlakı, hamısı siyahlaşdırılır dəqiq şəkildə. Bu qədər intizamlı, bu qədər nəhəng bir xalqın üstünə gəlmək üçün çox böyük institutlar işləyib, bayaq çox doğru yanaşdı Tilavərlər. Ermənistan özündə neçə institut işləyib. Bundan əlavə 750 ən müxtəlif təşkilat açıq və qapalı şəkildə Türkiyə əleyhinə və Azərbaycan əleyhinə işləyib. Cənubi Amerikada yaranmış mübarizə üsulu olan dağ və şəhər gerillar sistemi ermənilər tərəfindən modernləşdirilibdir və tətbiq olunur terror kimi. Diplomatlara qarşı, dincəhaliyə qarşı, dağ döyüşlərində yanmış torpaq sistemi və s. Bu düşmənin qarşısında durmaq üçün biz məsələnin anatomiyasını bilməliyik. Bilməliyik ki, düşmən torpağımızda